قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. شيخنا السؤال آخر يقول: الآن تعرفون شيخ في الغرب هناك هذا الأسبوع يسمونها الجمعة السوداء، الكفار يسمون هذا. طبعا نحن عندما سئلنا تكلمنا أنه لا يجوز أن يسمى الجمعة السوداء، ولكن الآن سؤال الأخ يقول: هل يجوز للتاجر هذا الأسبوع يعرض متاعه في الدكان ويكتب الجمعة البيضاء؟ لا يسميه الجمعة السوداء، ولكن هو يفعل مثل ما يفعل في الغرب، مثلا هذا الأسبوع عروض في المنتجات، ولكن يكون ايش باسم الجمعة البيضاء، لا يكون بجمعة السوداء يسميه. على كل حال هذه التسمية سواء سميتها البيضاء والسوداء والصفراء والحمراء والخضراء فهذه تسميات مبتدعة ما أنزل الله بها من سلطان، ولذلك لا يشرع ولا يجوز للإنسان أن يقلد، هو تقليد لكن فقط حيلة في التقليد، أنه يغير التسمية إلى سوداء من سوداء إلى بيضاء، فهذا كله تقليد للغرب. لا بأس أن الإنسان يعني في يوم الجمعة مثلا من باب طلب الأجر، أن يوم الجمعة يوم مبارك وطيب وكذا، أن يخفض السلعة للناس عموما بدون مناسبة. والله يقول أنا اليوم سأتقرب إلى الله سبحانه وتعالى بأن نقص في قيمة البضائع لأجل أن يشتري المساكين والفقراء والمحتاجين يوم الجمعة، يعني يبيع في الدكان أو يبيع صاحب اللحم أو صاحب الدجاج أو صاحب الخبز أو صاحب كذا، فيوم الجمعة مثلا يسوي عروض تخفيض للناس من أجل الفقراء والمحتاجين. ما أقول لا بأس بهذا، لكن تقليد دائما يعني يكون هذا. أما تقليد الكفار في يوم معين من الشهر، هم أنا ما أعرف بالضبط، هو آخر جمعة من شهر نوفمبر، شيء آخر جمعة من شهر نوفمبر كله لا يجوز، هذا من التقليد. هذا مثل الذي يعني في يوم المولد النبوي يقول أنا لا أحتفل بالمولد، أنا فقط أجلس مع الناس وأعطيهم محاضرات، هذا نوع من التشبه بهم، يعني يحضر الموالد ومجالس الموالد يقول أنا ما أقرأ المولد ولا أقرأ شيئا من المنكرات المولد، وإنما أنا آتي إلى المجلس مكان الناس وأحضر معهم وأقرأ عليهم القرآن أو التفسير أو الحديث أو كذا، كل هذا نوع من المشاركة في هذا المنكر. Kardeş burada sual veriyor ki mesela bir bilirsiniz ki Qabaqdan mesela kafirlerin ettiği, Qaribdə kafirlerin ettiği Qara Cümə adlandırdıkları gün gəlir. Yani biz de bilirik ki bunu keçirmek, bu adla bir endirim etmek olmaz. Bu belli olan bir şeydir. Deyir kardeşin ama sualı budur ki, ben mesela dükkanımda olan malları endirim edirəm hemen cümə günü, ama Ağ Cümə adına, Qara Cümə demirəm, Ağ Cümə adına deyirəm. Bu olar mı bu şekilde? Şeyh deyir, xeyr, bu hilədir. Bu belə etmək hilədir. Çünki nədir? İstər onu qara adlandır, istər qırmızı, istər ağ, fərq eləməz. Bu nəticə etibarilə kafirləri təqlid etməkdir. Kafirlərə bənzəməkdir. Onların etdiyi əməli etməkdir. Nə adlandırsan adlandır. Və sən onlar etdiyi zamanda, onlar ilin hər hansı, bu hansı ki, hər ilin onlar noyabr ayının sonuncu cüməsini onlar qara cümə adlandırıb endirimdə edirlər. Və müsəlmanların da həmin günü endirim etməsi nədir? Onlara bənzəməkdir. Və bu da olmaz deyir şey. Lakin deyir, məsələn, insan ilin hər hansı, bütün cümələrdə və yaxud gün təyin etmədən onlara bənzətmək olmamaq şərti ilə elə başqa vaxtlarında. Deyir ki, məsələn, bu gün cümə günü olduğuna görə, yəni noyabrın son cüməsi deyil, yəni başqa hər hansı bir cümələrdən söhbət edir. İlin, məsələn, yayda, payız. Deyir ki, məsələn, bu gün cümə günü mübarək bir gündür. Və müsəlmanlar cümə namazından çıxırlar. Mən satdığım mallarda bu gün cümə günü endirimlər edirəm. Cümə endirimlər edirəm. Şeyx deyir, burada heç bir problem yoxdur. Amma bunu kafirlər etdiyi bir vaxtda, noyabrın son cüməsində bunu yəni hər hansı başqa bir adlarla dəyişərək etmək, yəni o kafirlərə bənzəməkdir. Və belə etmək caiz deyil, icazəli deyil və müsəlman da onlara bənzəməkdən çəkinməlidir. Yəni istər hiylə işlətməklə də bunu etmək olmaz. Necə ki, məsələn, şeyx deyir ki, bəzi insanlar var, deyir ki, mən mövrud keçirəm, Peyğəmbər sallallahu əleyhi və səlləmə mövrud keçirmirəm, mövrudda iştirak eləmirəm. Lakin nə edir? Mövrud üçün cəmaat toplaşanda gəlir, deyir ki, mən gedirəm onlara mühazirə verim, dərs verməyə gedirəm. Mövlud zikirlərini oxumuram, onlarla mövlud oxumuram və s. bir şey. Amma gedib onlara nə edirəm, gəlirəm, dərs verirəm, mühazirə verirəm. Biz deyirik ki, bu da orada mövludda iştirak etmək, onların əməlini şeyxdəkidən deyir, iqrar etmək sayılır və bu da icazəli deyil.